Ərzəni sabah yersin ya bir gün. Sabah. Nə deyir? Harda məhkəmədə? Bilmirəm, asan xidmətdə xəta deyəsən. Ha, nə verirsən? Boynu boyda olsun. Aynen. Elə dıngır dıngır eləyir də nə həmişə. Hə, də, bu konkret olsun da canım qurtarsın bir belə şeydə. Elə ayrı vaxtda elə el oldu ya elə. Az həmişə elədi. Çox şeydir, Nuriyə, çox. Hələ uşaq da olur sən Hə, nə bir yəni dəfə həmişə olur. xalasının nəyinsə yoncağı idi. Mən durub oynamamağıma qolumu gəlib sıxdı evə ki, çatan kimi O boynu məndən yerə şillə vurdu. Nədir, xalam deyil səni çağırdı, niyə durub oynamamısan? Xalanı. Sən də bilirsən qara, dur yalandan oynama. Xasiyyətin götür də. Nə var? Xasiyyət. Buradakı şaşı vaxtı onun zadını ola vurdu. Heç bir şeyim Lap gətirmədi. qıza Xalası dedim, qız qoymadı. deyir, gəlin manikür, Niyə panikür qoymadın? olur. Mən dedi, Vurhayda neymişsən, beş uşu yığıb. Dedim, bəs mənə lazımdır axı paltar. Ay, yəni deyir qızıllara verdim onu. Niyə görə Verdim qızıllara mən. verdim? Bilirsən hansı qızıldır? Uşağa verdilər deyir. Yox, o İki qaynı. komplekt kimi idi, bir dənə də O qaynənəsinin qızılları deyə ona. Senin uşağa veribdir. Amma gərək Nə bəs? saxlayardın özünü. Yox, mama. Çoxlar uşağına istifadə eləyərdi, satardı. Yox. Ay, gəl. Bir dənə komplekti götürmüşəm. Vəsiyo. Vermə yenə. Sirkləri hanı be? Nə? Sirkləri. Verdim də. Sən kraska. O aldığı sirkləri. Özünü Onu götürə başıma götürmək istəyirdi, sonra götürmədim. Ha, deyim, ha, deyim. Qaçın. Sən Mən yığmışdı. Gələ ver. Dədə dedi ki, qızıllar. Dedim, narahat olma, mən Elnarə xalanın qızıllarını vermişəm. Dedim, dünən hamısını Elnarə xalanın qabağına tökdüm qızılı. O pişi tökdüm, dedim, xala nə lazımdır götür buradan. Hansı sizdə qalırsa. O da götürdü. Götürdü, seçdi, götürdü şey Elnarə xalanın qızıllarının hamısı. Götürdü şeydi.